bizim aklımız sakinleşmesin ama. Yok, hiç o halde düşünmemişim. Yani Mete Bucu'na kadar teklifler olur mu yani sırf filmden ki aktris seçimi alsa bile olmasın? Bizim hamımızın sevdiğimiz, çok sevdiğimiz Vagif Mustafayev teklif etmişti. O vaxtı Yaşar Nuriyevlə rəhmətliyle çekildi ama bir balaca epizodik rol idi. Mən insta oxuyurdum, tələbə idim. Bir dəfə də təklif olub, senari hoşuma gəlməyib. O senari nədən ibarət idi bu dəfə? Yəni nədən söhbət? Hoşuma gəlməyən. Mənim xasiyyətimə zidd olan şeylər idi. Mənim də öz necə deyərlər, çərçivələrim var. Bəlkə də bu deyərsiniz ki, mən çox konservativ düşünürəm ama ne bileyim, benim çerçevelerime uygun değildi. Biraz böyle özünü idare edebilmeyen insan idi bu senaryoda. Bir kadın idi, özünü idare edebilmeyen, kenardan özünü görmeyen, yani en yaşlılıkla meşgul olan falan, o benlik değildi ona göre. Benimki musiqidir, benim için yani musiqi. O kadar da aktörlüğü bacaracağımı düşünmüyorum. Özümü Rus Drama Teatrı'nda iki gün dalbadal o şirin ulduzlu hayat tamaşasında oynadım ama tamaşa biraz başkadır. Çünkü tamaşada tərəf müqabilləri səhnədə tamaşa oynayan bacarıqlı artistlərdirsə, onlar profesyonel artistlərdirsə, onlarla daha da çətin olur. Çünkü onların da tələbi biraz yüksək olur. Ümumiyyətcə bilirsiniz ki, mənim əmim Məlik Dadaşov olub. Yani dünyada tanına biləcək bir aktör idi, amma Sovetlər dövrünə düşdü onun həyat və fəaliyyəti, ona görə bəlkə də. Amma mənim bildiyimə görə ona xaricdən də təkliflər gəlmişdi, amma Sovet hökuməti heç vaxt qoymazdı. Nə onu, nə Vagif Musavazadə, nə kimi. Amma mən heç vaxt film belə sevən bir insan olmamışam. Filmlərə, heç bizim öz, yəni Azərbaycan filmlərinə epizodlarını bilirəm. O qədər də yəni onun belə necə deyir, baleşiki, necə deyir? Həvəskarı. Həvəskarı olmamışam filmlərin, amma qəşəng filmlərə əlbəttə məmnuniyyətlə baxıram. Hürrem Hanım, bir de mahnılardan danışaq, müasir dövrdeki mahnılardan. Çünkü Hint, Fars ve Türkiye musiqisinin ritimleri bize çok artık mahnılarımıza daxil olurdu ve bu çok müzakirə olunur. Sizin fikriniz necədir? Mən həmişə demişəm de artık bizim mahnılarımızda, bizim estradamız hiç yaxşı vəziyyətdə deyil. Yani estrada musiqisi. Muğam da belə baxırsan, bəzən muğama qulaşırsan, deyirsən bunların oxuduğu muğamdırsa, onda Həci Baba Hüseynov nə oxuyurdu deyə düşünürsən. Ağaxan nə oxuyurdu? Əgər bugünkü muğam deyənlər deyirlərsə ki, biz muğam oxuyuruq, onda çox düşündürücü bir hal əmələ gəlir. Qaldı estradaya da qalandı, bəli, orada Fars, Türk, İran, nə bilim, Ərəb, hər şey var. Amma Azərbaycan notlarından və ritimlərindən başqa əfsuslar olsun. Mənim köklərim aristokrat köklərdir. Bizim üçün, bizim ailəmizdə, bizim nənəmiz, babamız, bizdə oynamaq ayıb sayılmıyor. Yəni biz o kənd təfərrüatından həmişə uzaq insanlar olmuşuq. Bizdə başqa şeylər ayıb sayılır. İkiyüzlülük, ev yıxmaq, əyyaşlıq eləmək, tərbiyəsizlik eləmək, amma rəqs eləmək bizim üçün bir mədəniyyətdir. Yəni biz doğrudan da belə bir millətik ki, bizdə mədəniyyət də olub, bizdə tərbiyə də olub, bizdə səviyyə də olub. Amma onu bacardıqca indi hansısa qüvvələr aşağı salmaq istəyir, bu da onların öz vicdanına.